bir insanın ruhunda, canında, kanında olan hissdən, duygudan, vətənpərvərlik hissindən danışacağıq. Gənclərimiz vətənpərvər böyüməyə haqlarıdır. Kimisə ailəsində, kimisə sən vətənpərvər ol və o vətənpərvər böyüdü. Belə bir məfhum yoxdur. İnsanın canından, kanından gəlməlidir. Uşaqlara uşaq bağçasından beyninə həkk etmək lazımdır. Çatışmazlıqlara qarşı vuruşursansa, hansı sahədəsə əlindən gələni eləyirsənsə, bu özü də vətənpərvərlikdir. Döyüşdə, o çətin momentdə, o dar ayaqda bilirsən ki, vətənpərvər nətər olursan. Bugün Qarabağ savaşının bitmədiyi bir dönəmdə vətənpərvərlik ruhunda proqramlara, verilişlərə çox böyük üstünlük verilməlidir. Hər an müharibə hazır olmalıyıq. Bizim torpaqlarımız işğal altındadır və bizə daha çox vətənpərvərlik lazımdır. Bayraqları bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa, vətəndir.